Haber devam edir. 65 yaşlı Qusar sakini özündən bir yaş kiçik retro avtomobilə sahibdir və Qusar sakinlərinin də bax bu avtomobil, bu retro avtomobil olduqca marağına səbəb olur. Gördüyünüz bu retro avtomobil Qusar rayon sakini Gülmət Şahbazova məxsusdur. Gülmət Şahbazov düz 30 ildən sonra bu avtomobilə ikinci həyat verib. 1953-cü il istehsal olan və xalq arasında zim kimi tanınan Qaz 12 markalı avtomobili Gülmət Şahbazov illər öncə Quba sakindən 3000 rublu əldə edərək atasını hədiyyə edib. Amma avtomobil sonradan xarab olub və istifadəsiz qalıb. Maşın ustası kimi çalışan Gülmət Şahbazov ölkəmizdə nadir rast gələn retro avtomobilinə ikinci həyat vermək qərarına gəlib. Həm yanacağı yaxşıdır, az yandırır. Həm də çəkimi yaxşı çəkir. Bu paydım devişinə qalx. Yolda qoymayıbsınız? Yox hələ. Hələm ki, Allah'a şükür, yolda qoymaq eləmək elə şey yoxdur. Bir il ərzində retro avtomobili saz vəziyyətinə gətirən rayon sakini Qaz 12-nin zavod istehsalı detallarının demək olar hamısını saxlayıb. Hər şey özünün detallarıdır, zavodskoydur, daş rəngidir. Rəngini dəyişməmişim. Salonun genişliyi ilə seçilən avtomobilin çəkisi 2 tondan çoxdur. 95 at gücündə olan bu retro avtomobilin uzunluğu isə 6 metrdir. Hazırda Qusarda istifadə olan bu avtomobil görənlərin diqqətini cəlb edir. ...53-cü il üçün çox gözəl yığılıb. Çox xoşdur ki, yəni Qusarda, vəbşi Azərbaycanda köhnə avtomobilləri, antikvariyyat avtomobilləri belə bir diqqət var. Bu avtomobillərdə sıxılıq olur. Məsələn, ocağa başı 5 nəfər oturur. Amma bunlarda 7 nəfər dövlət normasıdır. Bunu bir dəfə remont edəndə 15-20 il gedir. Qeyd edək ki, Qusar sakin avtomobilinin retro maşın kolleksiyacılarının marağında olduğunu bildirib. Leyli Namik qızı, Emin Vagifoğlu, Space Qusar.